Yadımdadır ki, gəncliyimdə mənə hər zaman deyərdilər, o şəxs hansı ki daim olaraq zala gedir, o öz bədənin inkişaf ilə məşğuldur. Amma o şəxs hansı ki kollecə gedir, həmin şəxs öz beyni, ağlı ilə məşğul olur. Hə, mən bütün həyatım boyu bu mövqə ilə mübahisə aparmışam. Bunlar axı fərqli şeylər deyil. Mən istəyirəm ki, məni elə bodybuilder kimi tanısınlar, hansı ki ağlı da çalışır, anlayırsınız? Mənim fiziki bədənim düşüncə tərzimin təcəssümüdür. Mənim gücüm bədənimdə deyil. Mənim gücüm mənim ağlımda, şuurumdadır. Zal, ağırlıqlar, bunlar alətlərdir. Bütün işi isə mənim şuurum düşüncə həyata keçirir. Şuur, ümumiyyətlə, ona nə baş verdiyini anlayan orqan deyil. Həmin şuurun dərinliklərində gizli biliklər yer almaqdadır. Şuurə nəzarət etmək, deməli, düşüncəyə nəzarət etməkdir. Və əgər siz öz fikirlərinizə nəzarət etməyi bacarsanız, o zaman siz həyata nəzarət etməyi də öyrənəcəksiniz.